Bu günləri radio məkanında, elektron bizim rabitə məkanında Asan radiosunun xüsusi yeri var, onun xüsusi imici var. Sevə-sevə onu dinləyirlər, çünki burada rəngarəng verilişlər, mövzular tapılır. Mətbuata ən asıq siyasətçilərdən biri mən idim. Daha çox müsahibə verən, telefonlara cavab verən, sizin telefona zəng eləyən kimi götürdüm də sənin telefonu. Və niyə görə belə oldu? Ah, küstürürlər, bezdirirlər. Bu siyasətçi də dəstəyə ehtiyacı var. Siyasətçi də istəyir ki, haradasa bir jurnalist dəstəyi görsün, haradasa ədalətli məsələ görsün. Çünki bilirsiniz, Kəlbəyunus tayfasının, Məşəd Əli tayfasının bir böyük devizi var. O deviz bizim aləmizdə daim qüvvədədir və başımızın üstündə də həmişə elə bir ali bir kitab da durur ki, ən böyük bicdi düzlüyüdür.